həqiqətdə din adından kimlər danışmalıdır? Hələ savadını və sairəsini görə qırağa. O şəxslər ki, din üçün yanırlar. İnsanlar gəlir, əgər dövlət din münasibətlərinin tənzimindən danışırlarsa, əgər bunların şəxsiyyəti haqqında bir söz deyilsə, yeri, göyü, minbəri, məscidi, hər şey yandırmağa hazırdırlarsa, amma dinə təhqir olunursa, bunlar susurlarsa, bunların dini statusundan asılı olaraq din haqqında danışmaqda ixtiyarları yoxdur. Niyə? Çünki bunlar zülüm sütununu, sarayın sütununu bəlgədirlər. Bunlar səbəb olur ki, dövlət sarayında məmur qızlarının, dövlət başının qızlarının timsahları çox yeməkdən gözyaşı töksün və kasıb balası az qalıb, aclıqdan gözyaşı töksün. Bunların nə xaldan, nə heç nədən danışmaq. Mən bunlara nəsihət edirəm. Bir kiçik qardaş kimi, elə etməyin ki, kimlərsə sizin kürəyinizə minib sizlə birlikdə cəhənnəmə getsinlər. Ehtiyatlı olsunlar. Bəli, zəhmətiniz olur, bizə bir kiçik qardaş kimi xahiş edirik. Yenə deyirəm, mühüm deyil, savadı var, yoxdur, bu mühüm deyil. Əhəmiyyət bundadır ki, imkan verməyin, bəzi insanlar dinə qarşı təhqiramiz hərəkətlər edirlər, cinayət törədirlər və sonra sizin kürəyinizə minib, sizlə bir yüyənizi, istiqamətini cəhənnəmə tərəf döndərirlər. Bu qədər özünüzü zəif göstərməyin ki, Allah düşmənləri gəlib sizdən istifadə etsinlər, öz cinayətlərini haqq qazandırsınlar. Hər kim bu cür edirsə, onun dindən danışma haqqı yoxdur. Yəni,